Salam dəyərli izləyicilər. Bugün Əhmədli metro stansiyasından dükanımıza necə gələrsiniz? Onun yolunu çəkib paylaşacağam bugün sizlərlə. Deməli Ukraynski Kruq tərəfdən gəlirəm mən, Həzastanın metro tərəfdən. Bura Əhmədli metro stansiyasıdır. Buranı keçirik. Bu Əhmədli metro stansiyası. Üzüxaqlara, Neftçilər metrosuna gedən yoldur. Buradan Əhmədli sağa qalxırıq. Bakı kinosuya istiqamətinə. Metro stansiya Əhmədlinin ara küçəsindən qalxan metrosu. Bu yolu qalxırıq, Bakı kinosuna çatmamış. Bu yola dönəcəyik, bu qaçaq nəbi 2. Bakı 2-nin üzbəüz olan küçə. Əhmədli metrosundan buradan dönürük, üzü qaçaq nəbi küçəsinə. Bu yol Nilufər Şanlıq Sarayı. Buradan dönürük. Buradan ise sağa Notariusun küçəsinə Qaçaq nəbi küçəsi, bax bu küçədir. Bax bu Notarius, Əhməddə bir dənə Notarius var. Bax, bu Notarius küçəsinin düz başlığındadır bizim dükan. Mağazamız orada yerləşir. Bu yolu axıra kimi gedirik. Buraysa Urfa restoranı. Urfa restoranı bak budur. Bu isə təzə açılmış Araz. Araz sağda qalır, bak bura. Yeni açılıb bu Araz. Kimə desəniz tanıyacaq buraları. Arazı da keçirik buradan. Burası Papa Qurban restoranıdır. Paşa restoranı və Al Market. Keçdikdən sonra bu yoldur. Allah başda Bax Səmgül dükanı yazılıb, bax görürsünüz. Hərflərlə. Bu yolun başlanğıcı. Yataqxanadır buralar. Peşoxotdur, işıq sönüb yanan işıq. Bura isə bizim dükandır. Nə alsam 1 manat dükanı. Bu isə Bax Çiçəyim Gül dükanı. Xalqlar metro stansiyasından gələndə buradan dönürsünüz. Bəyəni paylaşmağı unutmayın. Hər birinizə minnətdaram. Zınqırov vurmağı unutmayın ki, paylaşdığımız hər bir video
qarşınıza çıxsın. Minnətdaram. Bu buranı çəkim göstərim. Xaqlar metro stansiyasından gələndə. Bu isə 40 nömrədir. 40 nömrənin birinci dayanacağı buradır. İkinci dayanacağı bizim mağazanın qarşısı. KTV solda qalır. Bu yol isə üzü xaqlara qalxan yoldur. Hər birinizə minnətdaram. Bəyəni paylaşmağı unutmayın.